Sadiq Qarayev, Alemlerin Söhbəti. Salam oğul, necəsən? Hər gün, hər an səninləyik, biləsən. De görüm, o ağacın kölgəsi çox sərindir. Axan çayın şırıltısı, qəfil uçan o quşların pırıltısı bənziyirmi bu dünyaya? Baxırsan mı, sığırsan mı günə, aya? Oğul, fikirlərim, yuxularım bir-birindən dərindir. Bir dənizliyəm, sahilləri bilinmir. Tək qayığım, ağ yelkənim, de, yanına necə gəlim? Bəlkə məktəb çantan ağırdır, ver götürüm. Dərslərini bilirsənmi, de, dinləyim. Nə istəsən sənə alım, öz əlimdə yola salım. Gülümsə, gözlərinin içində, üst başının od ocaq eyində, kölgəndə qalım. Yarandan süzülüm, de, mən sənə bir də ömür necə alım. Susma, sən susanda döyüşürsən, qaya kimi böyüyürsən, sən susanda sıldırımlar aşırsan, bir sel olub ucalara daşırsan. Danış dinleyim, göy, qırmızı, yaşıl məktəblim, gəncim, ay ulduzlu əsgərim, vətən oğlum, torpaq, daş oğlum, milli yaddaş oğlum, varım, yoxum, iki aləmdəki bağrı qanlı, qanı şanlı, ah qanadlı mələyim. De, yanına necə gəlim? Salam ata, necəsən? Tələsmə ki, sən yanıma gələsən. Burada çaylar fərqli axır, quşlar başqa cür oxuyur. Yarpaqlar da çiçək qoxuyur, kölgələri ayrı cür sərin. Ay ata, sənin saçların çox ağarmış. Hər ağ tükün yanıma bir şəfəq salmış. Üzündəki qırışlar yaram kimi dərin. Kədər qələmi qürur yazmış. De, bilim ata, orada vəziyyət necədir? İndi gündüzdür, ya gecədir? Şuşada işıqlar yanır mı? Namazım yarımçıq qalmış. Dövlət baba məscidləri tikirmi? Zəfər yolu çəkirmi? Kəndli baba torpağını əkirmi? Mən gələndə soyuq idi o dağlar. Qar üstündə qar yorğanla yatmış dostlar. Görürdü qar yuxular. İndi qazılıbdır yeni səngərlər, qurulubdur yeni postlar. Üşümür ki, indi döyüş dostlarım. O dünyada, bu dünyada damarda çıqanlarım. Ata, mən də hər an sizinləyəm, biləsən. Tələsmə ki, tez yanıma gələsən. Anama de, yuxum gəlmir. Mənə layla edesin. Qızıma de, atan yatıb. Gözləməsin. Anama de, yuxum gəlmir. Mənə layla edesin.
Kızım hadi. Atan yatıp gözlemesin.